يا ابن فاطمة عدلك شلابي بانو يبالا مغام اكي از طائفه های مشهور عرب بني هاشم بني امیه بني عباس بینی در طایفه بنی کلاب دی فاطمه عدلی کلابی بانوی والا مقام مرتضایم همسر با عفت و با احترام İstədi bir gün əqili məhzərə Şah-ı Ənam Buyurdu əqil Az tayfəhəyə ərəb Bir xanım istirəm mənə intixab eləyəsən Bir oğul gətirə bu dünyaya Ənli kürək yola, uca boy yola, iri gözlər yola, uzun əllər yola. İstədi bir gün əqili məhzərə, şah-ı ənam ərz edib səmən vətə Vermürəm tulə kəlam Tamam ənsab-ı ərəbə Nəsəb-həyə ərəbə Əqil çox var dedi əslən Tarix yazır manəndə əqil Nəsəb şenas Tayyip şenas Ərəbdə çox az idi Ta ki ehdi Fatıma ümmül benini intikam Arz ediblər ey əqil Ey alemi kulli nəsəb Fatıma bir qızdı Mətin o muntəxəb فاطمه بی طرفم ولی گر طلای نابولا قربان پای مرتضا علینین özüne balalarına قربان دی الگرز فاطمه ام بنی جیدی Gəlin nixca məsir Sürətlə oxuyam Yetişəm zübeytimə Şikəstə bəst oxuram Amma gözəl təhvilansız Əl qərəz Fatıma ümmül bənim Geydi gəlin nixca məsir Bir belə moqə Muallim olmasam Lütfü ilah Her qədəm İnsan ata eylər Bəli min iştibah Bir dənəm post dövləti Bir karməndə cöz İstillə planını verələr Görsən tərəf forən özündən çıxdı Amma bir kəs istir əlam Ola zəhraya arıca nişin Filsuf olsa nə rəftar eyləsin Bilməz
نشین زهرای جلیل جانشین اولم همسر علی ابن ابی طالب اولم حسن این زینب این نن علی قلیه مجه خردا مگامیدی الله یزانن